Uca rayonunda piyadanın ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə gecə saatlarında rayon mərkəzində qeydə alınıb. Belə ki, Heydər Əliyev prospektində Uca rayon sakini Rəşad Hüseynovun idarə etdiyi minik maşını ilə yolu keçmək istəyən rayon sakini 64 yaşlı Xuraman İsmailovanı vurub. Qəzadan sonra sürücü yaralını dərhal Uca rayon mərkəzi xəstəxanasına çatdırıb. Lakin həkimlərin səyinə baxmayaraq, onun həyatını xilas etmək mümkün olmayıb. Qardaş, mən işdən gəldim, Gedirək ki, nədir? Mən gəlim bacımdır. Dedi ki, maşın vurur, apar bura balinsiyaya. Hə, mən də getdim belə balinsiyaya, gördüm ki, nə bıraxmırlar. Orada deyicunla dedi ki, olmaz, dedim ya, onun üçün. Mən onun sifətini görənmədim. Sifətində sifət qalmayıb. Həm, hadisə necə olub, necə işdir? O yazıq, aram marketdən çıxıb, elə çıxan momentdə də maşın vurur. Həmən maşını da vuran da aparıb xəstəxanaya. Ölün niyirəm. Evə gəlirmişdi, hə? Evə gəlirdi. Mən marketdə aynı olaraq, özü də cənnət bağında İvor çıxmışdı. O da gəlib orada düşüb, Girib ora, oradan aynı onu alıb elə çıxanda maşın tormuzunda izin görürsünüz. Faktla bağlı rayon polis şöbəsində araşdırma aparılır. Şalə Bayramlı, Cabir Məmmədov, Səs TV, Ucar.